Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. Heç bir beynəlxalq qurum ruslara sülh məramlı mandatı verməyib deputatdan sərt açıqlama. Ermənilər Azərbaycanı ona təhrik edirlər ki, Azərbaycan 44 günlük zəfər müharibəsinin davamına başlasın. Onların bütün hərəkətləri buna istiqamətlənib. Çox yaramaz, çox ağılsız fəaliyyətlə məşğuldular. Həm İrəvandakı mitinglər, orada səsləndirilən şüarlar, fikirlər, həm Qarabağdakı fəaliyyətləri, təbəssülük hərəkətləri Qarabağda 1991-ci ilin sentyabrından yaratdıqları sefirətçi cinayətkar terrorçu qurumun mövcudluğunu saxlamaq, bir növ onu tanıtmaq istiqamətində çalışmalardır. Bu fikirləri redaktor az açıqlamasında Milli Məclisin deputatı Elman Məmmədov hazırda Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti nəzarətində olan ərazilərimizdə erməni separatçılarının yeni səngərlər qazmasına münasibət bildirərkən deyib, Millət vəkilinin sözlərinə görə o səngərlər elə Rusiya hərbçilərinin başçılığı ilə qazılır. O səngərlər də çoxdan qazılır. Bu gün də davam edir. Təbii ki, ermənilər bu səngərləri öz başına qazmır. O səngərlər orada mövcud olan Rusiya hərbi kontingentinin himayəsi altında onların təlimatı təşkilatçılığı müdafiəsi altında qazılır. Bu da təbii ki, yaxşı heç nə vəd etmir. Bu artıq dəmir yumruğun yenidən işə düşməsinə səbəb olacaq hərəkətlərdir. Yəni bunların beynəlxalq səviyyəli görüşlərdə boğazdan yuxarı yalandan hiləgərliklə səsləndirdikləri sülh sazişi, barışıq filan bunlar hamısı yenidən vaxt udmaq, güclənmək, silahlanmaq və xam xəyallarında olanları həyata keçirmək üçündür. Ancaq bunların heç biri mümkün olmayacaq, həyata keçməyəcək. Elman Məmmədov əminliklə vurğuladı ki, Azərbaycan tezliklə ərazilərini tamamilə bərpa edəcək. Azərbaycan öz ərazisində olan ermənilərin nə qədər cinayətkar törtöküntü, zibili separatçıları, terrorçuları, qeyri-qanuni silahlı birləşmələri varsa hamısını ərazimizdən təmizləyəcək. Azərbaycanın ərazi bütövlüyü tamamilə bərpa olunacaq. Bizə tabi olub qanunlarımızı qəbul edib, bizim qanunlarla yaşamaq istəyənlər qalıb yaşayacaq, yaşamaq istəməyənlər ya məhv olacaq, ya da ərazimizi tərk edəcəklər. Bunların bütün hərəkəti buna yönəlib. Deputat qeyd etdi ki, Rusiya kontingenti öz-özünü sülh məramlı adlandırır. Səngər qazaraq müdafiə sistemlərini yaradırlar. Səngəri öz başına qazmırlar ki, onların səngər qazdıqları yerdə Rusiya sülh məramlıları dayanıb. Onları Rusiya hərbçiləri qoruyur, onlar deyir ki, burada qazın, orada qazın. Yəni onlar bu məsələlərdə tək deyillər. Axı Rusiya sülh məramlısı gəldiyi gündən sülh məramlılıq etmir. Onlar gəldiyi gündən erməni məramlılıqla məşğuldur. Gəldiyi gündən cinayətkarlarla, separatçılarla əməkdaşlıq edir, onları müdafiə edir, onlarla birlikdə fəaliyyət göstərir. Ona sülh məramlı demirlər ki, ona elə Rusiya dövlətinin məhdud sayda ərazimizə yerləşmiş hərbi kontingenti deyirlər. Heç onlara bu gündə heç bir beynəlxalq qurum nə sülh məramlı mandatı verməyib, nə də sülh məramlı kimi tanımırlar da. Özləri özlərini sülh məramlı adlandırıb gəliblər.